İfasında illerdir eşittiğimiz Azerbaycan'ı terennüm eden dahi bir mahnının da müellifi məhz Eza xanımdır. Söhbət Rəşid Behbudovun ifasında eşittiğimiz Ey Vətən mahnısından gedir. Ölkəmizi terennüm eden bu əsər növbəti bir marşdır desək heç də yanılmarıq. Mən açığı deyim, o birinci dəfə o deməli Ey Vətən mahnısı lap birinci dəfə Rəşid müəllimdən qabaq Flora xanım Kerimov oxumuşdu. Çünki bu açıq əsgər belədir, yəni mən bunu deməliyəm, bax, həqiqətdir bu. Amma Rəşid Məcidoviç onu yaqın keçidib, öz stilində, öz uslubunda onu Rafiq Babayev də deyəsən, o arinjaman eləmişdi. O Rəşid müəllim onu deməli bütün dünyaya hara gedirdi, o elə bir ki, vizit azad dillər şəkili var, karsikası var. Elə bir ki, vizit karsikasını çevirmişdik. Hara gedirdi o əsəri, o Rəşid müəllim, yəni oxuyurdu Ey Vətən. Nəğmə dolu bir ürəyəm, torpağına baş əyərəm Ey Vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir, Ey Vətən.